Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Bu bayram bizim üçün həmişə müqəddəs olacaq. Sovet xalqının faşizm üzərində qələbədə möhtəşəm nailiyyətini hər zaman xatırlayacaq. O vaxt xalqlar birlikdə idi. Bütün millətlərdən, dinlərdən olan insanlar öz doğma torpaqlarının hər qarşı uğrunda mübarizə aparırdılar. Müqəddəs andı yerinə yetirirdilər və nəticədə Avropa ülkələrini qəhvəyi vəbadan xilas etdilər. Yeni Sabah azı məlumata görə bunu Rusiya Prezidenti Vladimir Putin 9 may faşizm üzərində qələbə günü münasibəti ilə Moskvada keçirilən hərbi paradın iştirakçıları və qonaqları qarşısında çıxışında deyib. Rusiya lideri həmçinin yenidən təcavüzkar planlar üzərində düşünənlərə münasibətdə əfv və bəhanə olmadığını bildirib. Tarix nəticə çıxarmağı və dərs öyrənməyi tələb edir. Ancaq təəssüf ki, faşist ideologiyasını yenidən gündəmə gətirilməyə çalışırlar. Tarixi yenidən yazmaq və xainlərə və cinayətkarlara haqq qazandırmaq cəhdlərini görürük. Rusiya öz milli maraqlarını və təhlükəsizliyini qətiyyətlə müdafiə edəcək. May ayının 20-si ərəfəsində Türkiyə Prezidenti Recep Tayyip Erdoğanın Şuşaya səfəri gözlənir. Modernazın əldə etdiyi məlumata görə, Türkiyə Prezidenti özü də açıqladığı kimi Ramazan bayramından sonra Qarabağa səfər edəcək. Erdoğanın səfəri zamanı mühüm təməl qoyma mərasimlərinin olacağı gözlənir. Qardaş ölkənin rəhbəri Şuşa səfəri ilə bağlı açıqlamasında Ramazan bayramından sonra Şuşada yenidən bayram yaşamaq istədiyini vurğulayıb. Başda İlham Əliyev olmaqla bütün azərbaycanlı qardaşlarımı Dağlıq Qarabağdakı qələbə münasibəti ilə özüm və millətim adından təbrik edirəm. 44 gün davam edən müharibədən sonra 30 illik işğal sona çatdı və Dağlıq Qarabağ yenidən vətəni qucaqladı. Dağlıq Qarabağ bölgəsindəki 67 məsciddən 63-ü dağıdıldı. Bundan əlavə kilsələr dağıdıldı. Bütün bunlara əlavə olaraq 1918-ci ildə azərbaycanlı qardaşlarımızın başına gətirilən qətliamın anıldığı 31 martı Xocalı qətliamını anmalıyıq. Qarabağdakı türk abidələrinin qorunması və dirçəldirməsi üçün bütün imkanlarımızla Azərbaycanın yanında olmağımız vacibdir. Eynilə bu addımı atarkən bütün qaçqın soydaşlarımızın bu bölgəni yüksəldərək Azərbaycana qayıtmasına böyük əhəmiyyət verirəm. Ümid edirik ki, Ramazan bayramından sonra ən qısa müddətdə Şuşanı ziyarət edəcəyik və Şuşadakı qardaşım İlham Əliyevlə birlikdə yeni bir bayram yaşayacağıq. Böyük Vətən müharibəsində qələbənin 76-cı il dönümü münasibəti ilə Şuşa şəhərində təntənəli tədbir keçirilib. Müdafiə Nazirliyindən xəbər bələdçisinə verilən məlumata görə 2-ci Dünya müharibəsində misilsiz qəhrəmanlıqlar göstərmiş xalqımızın igid oğullarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni ifa olunub. Tədbirdə faşizm üzərində qələbənin qazanılmasında Azərbaycan xalqının müstəsna xidmətlərindən Azərbaycanın milli atıcı diviziyalarının tarixi və şanlı döyüş yolu barədə ətraflı məlumat verilib. Hərbi orkestr müharibə illərinin mahnı və hərbi marşlarını ifa edib. Mərasim şəxsi heyətin şəhərdə təntənəli keçidi ilə başa çatıb. Erməni politoloq Ermənistan Qafqaz İnstitutunun direktoru Aleksandr İskəndəryan son günlər Azərbaycanın iyun ayına dək Xankəndini tamamilə nəzarətə götürməsi haqda yayılan informasiyalara münasibət bildirib. Bu barədə erməni saytları məlumat yayıb. Stepanakerti yeni Xankəndi tabiliyinə keçirmək üçün Azərbaycan-Rusiya Federasiyası ilə müharibəyə girməlidir, İskəndəryan belə deyib. Onun bəyanatının məzmunu aydındır, ruslara arxayınıq deyir. Üstəlik, Bakı ilə Moskvanı həm də üz-üzə qoymağa çalışır və ermənilərə və özünə qorxma-qorxma deyir, konkret Azmusavat.com istinadən xəbər verir ki, ekspertlər də bu bəyanatın fərdi arxası məqamlarının olduğunu bildirirlər. Yeni Azərbaycan qəzetinin baş redaktoru deputat Hikmət Babaoğlu erməni tərəfin heç nəyə nail olmayacağını qeyd etdi. Ermənilər vəziyyətin ciddiliyini və necə məğlub duruma düşdüklərini get-gedə daha dərindən anlayırlar. Artıq dəqiq əmindirlər ki, uzun illərdə yalançı təbliğatını apardıqları güclü erməni ordusu mifi yoxdur. Bu mif müzəffər Azərbaycan əskərinin çəkmələri altında tapdalanıb yox edilib. Ona görə də bir-birinə qorxma-qorxma deməkdən başqa çarələri qalmayıb. Yeganə ümid yeri isə başqa ölkələrdən mədəd ummaqdır. Ancaq bu məsələdə də yeni reallığı gerçək əsaslarda nəzərə ala bilmirlər. Artıq regionda onları əvvəlki kimi bütün vasitələrlə dəstəkləyəcək ənənəvi müttəfiqləri yoxdur.
Onun əvəzinə yeni geostrateji reallığı rasional əsaslarda qiymətləndirməyi bacaran və Azərbaycanla yaxşı əlaqələr qurmaqda maraqlı olan fərqli bir ölkə var. Və İskəndəryanın düşündüyü kimi bundan sonra Azərbaycanı hansısa ölkə ilə hədələmək yaxud qarşı-qarşıya qoymaq mümkün deyil. Çünki geostrateji güc balansı kardinal şəkildə dəyişməkdədir və bu prosesdə Azərbaycan özü güc mərkəzinə çevrilir. İndidən şərtləri diktə edir. Xankəndinə nəzarət məsələsinə gəldikdə isə ermənilər bu mövzunu əsla spekulyasiya predmetinə çevirə bilməyəcəklər. Çünki Azərbaycan ərazi bütövlüyünü bərpa edib və Xankəndidə daxil olmaqla qısa müddətdə erməni icmasının kompakt yaşadığı bütün digər ərazilərdə öz suveren hüquqlarını tam bərpa edəcək. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı bu fikirlərin erməni hökumətinin mövqeyini əks etdirdiyini düşünür. İskəndəryan Hakiçi o qədər də ciddi yanaşılmayan xadimlərdəndir. Daha çox dələduzluğu maşinikliyi ilə tanınır. Amma hər halda onun dediyi bu fikirlər ermənilərin xeyli hissəsinin, o cümlədən Ermənistan rəhbərliyinin mövqeyini əks etdirir. Onlar məğlub olduqlarını heç bir halda müqavimət göstərə bilməyəcəklərini, Azərbaycanın qarşısında çox aciz olduqlarını başa düşür və çıxış yolunu Rusiyada görürlər. Ermənilər Rusiyanın regionda uzun müddətə qalmasında maraqlıdırlar. Rusiyada Dağlıq Qarabağa xoş niyyətli missiya ilə gəlməyib, müəyyən məkirli niyyətləri vardı. Rusiya bu ərazilərdə möhkəmlənib qalmaq istəyəcəkdi. Bunu bilməli və addımlarımızda nəzərə almalıyıq. Ermənilər bunu bilir və yaralanmağa çalışırlar. O cümlədən bizi Rusiya ilə üz-üzə qoymağa, qarşı durma yaratmağa çalışırlar ki, öz məqsədləri üçün bəhrələnsinlər. Biz ermənilərin bu niyyətlərinə çatmasına imkan verməməli, düzgün siyasət yeritməliyik. Bunun üçün 10 noyabr formatını qabartmalı, onun arxa plana keçirilməsinə, yeni formatın ortaya gətirilməsinə və Minsk qrupu kimi ölü formatın dirildilməsinə yol verməməliyik. Türkiyə-Azərbaycan-Rusiya hüquqi formalaşıb. Bu hüquq və əməkdaşlıq ittifaqı hər üç tərəf üçün sərfəlidir. Düşmənlərimiz bu ittifaqı pozmaq üçün əllərindən gələn edirlər. Daxilimizdəki bəzi qüvvələr başa düşməzliklərindən bəziləri sifariş yerinə yetirərək bu oyunlarda, fitnəkarlıqlarda iştirak edirlər. Hər kəs anlamlıdır ki, indiki mərhələdə bizim siyasi xəttimiz Rusiya ilə Türkiyə arasında əldə olunmuş razılaşmaların həyata keçirilməsinə, bu prosesin dönməz xarakter almasına nail olmaqdan ibarətdir. Yalançı şuarbazlıqdan qaçmaq lazımdır. Hadisələrin gedişi də bizim xeyrimizədir. Hədəf Xankəndidir. O hədəfə doğru da gedirik. Ermənilər müqavimət göstərməyə çalışırlar, amma müqavimətləri əbəsdir. Artıq iş işdən keçib, planlar qurulub, sel kimi hərəkət başlayıb. Bu selin Azərbaycan adında lokomotivin qarşısında heç kim heç nə dayana bilməz. Mikail Minasyan yeri gəlmişkən Ermənistanın eks-prezidenti Serj Sarkisyanın kürəkəni Vatikandakı keçmiş səfir Mikail Minasyan Qarabağdan qaydan dostunun ona yazdığı məktubu özünün Facebook səhifəsində yerləşdirib. Məktubda Mikailin dostu yazır ki, təəssüratları çox ağırdır və əgər gördüklərini qısaca ümumiləşdirsə, Qarabağın ermənilər üçün bir dəfəlik itirildiyini deyə bilər. Minasyan bildirir ki, həmin dostu Qarabağda müharibədə döyüşmüş tanışına baş çəkmək üçün getmişdi. Mən ona vərdiş etmişdim ki, orada sadə adamlar hələ müharibədən əvvəl də Rusiyaya dua edirdilər. İndi isə mən ora gedəndə düşünürdüm ki, onlara ümid verici nəsə deyib. Amma mənə elə gəlir ki, müharibəni uduzduğumuzu desəm bununla necə də olsa şirin tüpürcək tüpürmüş olaram. Hesab elə ki, ora artıq Rusiyadır. Mikailin dostu yazır. Daha sonra həmin adam bildirir ki, Qarabağda tam ümitsizlik və acizlik hökm sürür. Laçın dəhlizi ilə hərəkət edəndə ona ancaq postlarda maşını saxlamaq, maşından düşməmək tapşırılıb. Şuanın yaxınlığında isə ermənilər Azərbaycan ordusunun postunun yanından ötüb keçirlər. Müharibədə darmadağını edilən qondarma qır müdafiə ordusundakı vəziyyət də acınacaqlıdır. Mənim əsgər yoldaşım ordudan tərxis olunduqdan sonra 3 illik müqavilə ilə yenidən orduya yazılıb. Çünki başqa iş yoxdur. Əsgər yoldaşlarım deyirlər ki, hərbi xidmət faktiki olaraq yoxdur, hamı vaxt öldürür. Döyüş vəzifələri daha yoxdur. Zabitləri məktəblər kimi gündə bir neçə dəfə sıraya düzüb yoxlayırlar ki, görsünlər hamı yerindədir, yoxsa öz işlərinin dalınca gediblər. Müharibədə əldə saxladıqları postları bir güllə də atılmadan təhvil veriblər. İndi yeni postlar qurublar, amma tənbəlcəsinə nömrə gəlməklə Qarabağdan qaydan erməni yazır. Həmin şəxs bildirir ki, Xankəndindən Ermənistana gediş-gəliş də kəskin azalıb, yolda ara-sıra maşınlar görünür. Ağdərənin Vəng kəndindəki hoteldə isə məktub müəllifindən başqa heç kim olmuyor. Restoranlarda menyu təqdim etmirlər, adətən ərzağı ancaq müştəri gələndən və sifariş götürəndən sonra alıb gətirirlər. Qısaca desəm, təəssürat belədir ki, Qarabağ bizim üçün bir dəfəlik itirilib. Mikailin dostu ona yazır.